Həzin söhbətlər. Əziz dostlar, Ana Radiomuzdan, Həzin Söhbətlər proqramından Samir sizi salamlayır və düşünürəm ki, maraqlı bir gün sonu yaşayacaqsınız və unudulmaz anlar, dəqiqələr keçirəcəksiniz. Novruz bayramı günlərini yaşayırıq, bizim milli bayramımızdır və Novruz bayramı da bilirsiniz ki, folklorumuzda sıx bağlıdır. Yəni, Novruz bayramı dedikdə qədim musiqi alətləri, aşıq musiqisi, qədim musiqilərimiz qulaqlarımızda səslənir və elə biz də çox düşündük, daşındıq ki, elə bugünkü gün qonağımız bir aşıq olsun. Özə bir gənc aşıq bizim bugünkü gün qonağımızdır. Söyləmək istəyirəm ki, aşıq Məharət Habiloğlu bizim bugünkü Həzin Söhbətlər proqramının qonağıdır. Xoş gəlmişsən. Xoş gördük. Bayramın mübarək olsun. Dəyərli dostum, gözəl aparıcımız, sizin bu verilişinizi mən izləyirəm və burada olmağıma da çox qürurlandım. Sizin yaradıcı heyətdə salamlayıram. Təşəkkür edirəm. Bütün xalqımızın axşamı xeyirlər olsun. Həmişə xoş axşamlarda görüşək. Həmişə xalqımız gözəl günlərdə olsun. Maşallah bayram ruhundayıq. Əlbəttə. Gözəl günlərdə olarız. Əlbəttə, əlbəttə ki, belədir. Və bugünkü gündə oradan da biz çox qürurlanırıq. Bu bizim qürur yerimizdir və bunu vurğulamağı özümüzə borc bilirik ki, 44 günlük müharibə müddətində xalqımız düşmən üzərində qələbə çaldı. Bunun özü ən böyük bayramdır bizim üçün, ən böyük qələbədir bizim üçün və 44 gün ərzində xalqımız, igid oğullarımız düşmən üzərində qələbə çaldılar. Ali başkomandanımızın əmri ilə müharibə başladı və bu müharibədə biz düşmən üzərində qələbə çalaraq qalib olduq. Doğrudan da biz çox sevinirik, çox böyük qürur hissi duyuruq və üstəgəl Novruz bayramı günlərini yaşayırıq. Ümumiyyətlə, bax, belə bir sual vermək istəyirəm sənə. Novruz deyəndə il adətləri, ənənələr göz önünə gəlir. Bax, adəti üzrə Novruz bayramını necə qarşılayırsan, Novruz bayramının hansı atributları sənə üçün xüsusilə önəmlidir? Bax, Novruz bayramını bir qayda olaraq necə qarşılayırsan? Çox gözəl bir sualdır, Samir bəy, sual. Mən elə uşaqlıqdan, ağlımız kəsəndən Novruzun gəlişin ən əsas təbiətin oyanması, qaranquşların gəlməsi, gözəl əhval-ruhiyyə, təbiət oyanır, insanlarda xoş arzular, xoş niyyətlər yaranır yeni bir mövsümlə bağlı. Bayramın o atributları, səməni, çosa, xonça, o gözəl nimətlər. Bəli. Və ən əsası aşıq, gözəl aşıq musiqisi. Aşıq musiqisi o insanların o beynində hə, həmişə gözəl səslər, sədalar qalır. Bu gündə var, şükür Allaha. Doğrudan da çox təntənəli olur Novruz bayramı. Ocaq qalanır, ocağın tongalar, ətrafında, hə, ətrafında çərşənbələr. Və Novruz bayramının fərqi də ondadır ki, hər çərşənbənin özü ilə bir bayrama çevrilir. Novruz bayramına insanları hazırlayır və ocağın üstündən atlanıb söyləyir ki, ağırlığım, uğurluğum odda yansın, odda getsin və kənardan da kösa keçərin onları. Rəftar, söhbət. Bəli, bəli. Eyni zamanda və gözəl bir musiqi sədaları, aşıqların ifaları. Thank you.
Ölkədə aşıq məhərə Hər bir aşığın bəhrələndiyi, əlindən su içdiyi bir ustadı olur, qaynaqlandığı bir ocaq olur. Sözsüz ki, sən də bəhrələndiyin ocaq var, bəhrələndiyin bir ustad var. İstərdim ki, bu barədə bəhs edəsən. Niyə məhz aşıq musiqisini seçdin? Niyə məhz aşıq sənətini seçdin? Çox gözəl bir məqama toxundun, Samir bəy. Mənim bu sənətə gəlişim, bu sənət içimdə bir sevda, ailəmizdə olan bu sənətin təbliğatı, atamın da gözəl səsi vardı, həmişə gözümü açırdım, atam gözəl aşıq mahnılarını zümzüm eləyirdi xoş səsində. Belə-belə sənətə məndə sevgi yarandı və atam da məndə bu sevgini gördü. Bizim elin, obanın gözəl bir ustadı aşığı mənim ustadım olmuş, Aşıq Xan Musa Musayib, Allah qəni-qəni rəhmətləsin. Onun yanına apardı ki, ustad bu uşaqdan gör sənətə yələnmək olar ya olmaz. Ustad da vaxtı sınaqdan keçirdi, dedi olar. Mən bunda nəsə gələcəyində parlaqlıq görürəm. Və belə-belə sənət yolu məni gətirdi. Ali sənət ocağına yələndim. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinə daxil oldum aşıq ixtisasına. Gözəl müəllimlərdən dərs aldım. Allah olan canı sağ eləsin. Ustadımız Aşıq Rəhliman, Fəzail Miskinli, Samirə xanım Əliyeva, Nimət Qasımlı, Məhərrəm Qasımlı dəyərli alimimiz. Ürəyim istəyən zirvəyə doğru addımlamağım, yəni sırf bu yolla gedmişəm. Bu vaxtilə aşıqlardan, aşıq sənətinin biliclərindən öyrəndiyin dərsi bugün öz tələbələrinə aşılayırsan. Mən Şuşa Humanitar Kollecində saz ixtisasını tədris edirəm. Tədris edirsən. Və ustadlardan öyrəndiyimiz o yolu gözəl vurğuladınız. Biz də onlara aşılayırıq, çatdırırıq, təbliğ edirik. Çox gözəl. Var mı ümid verici tələbələrdə? Oradan da onun gələcəyinə ümidlər bəsləyirsən ki, o da istedadlı bir aşıq kimi seviləcək, tanınacaq. Yəni, o ustadlarımız necə ki, bizləri seçdiyi kimi o tələbələrim içində o ürəyim istəyən mənim qanilədiyim məqamları görürəm. İnşallah gələcəkdə Allah parlaq eləsin. İndi bir ifanı eşitmək istəyirik. Hansı ifan könlündən keçir? İstərdim ki, həmin ifanı dinləyicilərimizə ərmağan eləyəsən. Bütün ifalar gözəldir, aşıq ruhunda, milli musiqilərimiz. Hamısı mən fərq qoymazdım. Amma istərdim elə bir mahnına start verək ki, ana yurdum, Azərbaycan torpağının xəritəsi canlanır o mahnıqlanda. Aşıq Pənah Pənahovun bəstəsi, sözləri də Aşıq Pənah Pənahovundur. Allah qəni-qəni rəhmət eləsin. Çox gözəl, dinləyək. Ardından söhbətimizə davam edəcəyik, əziz dostlar. Əziz dostlar, siz Azərbaycan Radiosunun, Ana Radiosunun Həzin Söhbətlər proqramındasınız. Gözəl Noruz günündə həm söhbətimizsə, aşıq musiqisi ənənlərini öz ifalarında yaşadan, o ənənlərə həmçə sadiqliyi ilə seçilən gənc aşıq, amma gənc olmasına baxmayaraq çox istedadlı aşıq, Məharət Habiloğludur. Ana Yurdum adlı ifanı dinlədik. Söhbətimiz əsnasında digər ifaları da dinləmək imkanı olacaq. Hal-hazırda sən həm kollecdə dərs deyirsən, öz tələbələrin var. Uzun müddətdir ki, artıq bu aşıq sənəti ilə məşğulsan. İfaçı aşıqlar sırasındasan sən, deyilmi? Bəli, ifaçı aşıqların yolu ilə təbliğ edirəm. Yəni, o yaradıcılıq hələ ki, eşqi yoxdur. Gənc həmkarların da var da, onlara nə söyləmək istəyirsən? Gənc həmkarlarıma sənətlə bağlı fikirlərimiz olur ki, əsas nəyə öyrənirlərsə, kamilliyə doğru öyrənsinlər. Yəni, müşsək səviyyədə mənimsəsinlər. Bir işi yarımçıq görməsinlər. Bir işi görəndə onun yüksək səviyyədə təbliğatçısı olmağına çalışsınlar. Həmişə xoş sədaları gəlsin hər bir kimin hansı yolda istiqamətlənirsə o istiqamətdən.
Yəni ürəyimdə ancaq xoş arzu diləklər bütün o gənclərə və öz sənət yoldaşlarıma. Çox gözəl. Və daha bir ifanı burada aşıq məharətin ifasında dinləyəcəyik. Düşünürəm ki, könlünüzcədir. Artıq neçə ildir ki, aşıq kimi fəaliyyət göstərirsən? 15 ildir. Sənə uğurlar arzulayırıq. Çox sağ olun, Samir bəy. Təşəkkürüm. Sizin dilini. Bu verilişə ustad aşıqların dilindəsə qayım qədim olsun. Həmişə gözəl qonaqlar burada görək, dinləyək inşallah. Ana radiomuzun həmişə sədaları xoş yerlərdən, xoş məqamlardan gəlsin. Hər dəfə bura girəndə sevgi görürük, sizlərdən qayğı görürük. Bütün yaradıcı heyəti təşəkkür edirəm. Vaxtını ayırıb bizim zəhmətimizi çəkiblər. Bir daha bütün burdakı heyətə təşəkkür edirəm. Sizlər sağ olun, var olun. Mən də sənə təşəkkürümü bildirirəm. Və düşünürəm ki, bugünkü söhbətimiz, bu bayram günlərində dinləyicilərə etdiyimiz söhbətimiz dinləyicilərimizin də ürəyincə oldu və sənin də bir-birindən gözəl ifalarını dinləmək. Bax, hal-hazırda hansı ifanın səslənməsini istəyirsən? Bu məqamda istəyərdim ki, mənim o ifalarımın içində bayaq gözəl məqama toxunduz Qarabağ mövzusundan danışdıq, bizim vətən mövzusu. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qəni-qəni. Bütün şəhid ataların, anaların əllərindən öpürük. Mənim də vuruşlarda şəhid oldum, bibim oğlu. Hamısı mənim üçün əzizdir, doğmadır. Qarabağ bizim neçə ildir, niskilli məqamlarımız idi. Yəni Qarabağ şikəstəsin, istəyərdim səslənsin, dinləyicilər ərmağan olsun. Səslənsin, biz də əlbəttə ki, sənlə bərabər dinləyəcəyik. Bütün aşıq musiqisi sevərlərlə bərabər dinləyəcəyik. Yuxularım yenə ərşə dirənir. Dövr eyləyir sinəmdəki yara bax. Allah, Allah, vətən dərdi, el dərdi, çəkir məni gecə gündüz Qarabağ. Unudulmaz, yaddan çıxmaz Qarabağ. Şuşa hanı, duman alıb zirvəsin. Yurd yangısı ürəklərdə sönməsin. Xan qaldırsın pərdə, pərdə qoy səsin. Bülbül susub, gülə qonan Qarabağ. Unudulmaz, yaddan çıxmaz Qarabağ. Düşmən pozdu millətimin halını, qarət etdi devlətini, malını. Sarı aşıq, ələsgərin alının yurd yuvasını axtar könül Qarabağ. Unudulmaz, yaddan çıxmaz Qarabağ. Qeyd etmək istəyirəm ki, əziz dostlar, siz Aşıq Məharət Habiloğlunun ifalarını
dinləyirsiniz, eyni zamanda onun dilindən pərvazlanan sözləri eşitmək imkanını qazanırsınız. Bax, özün daha çox kimləri dinləyirsən? Biz gözümüzü açıb ustad aşıqların o gözəl ifaları, let yazlarını dinləmişəm. Oradan bir içimdə bir maraq yanıb. Həmişə bugünkü günə kimi, yəni o sənəti sevəndən, ağlım kəsəndən o klassik aşıqların o gözəl ifaları həmişə beynimdə, ürəyimdə, qulaqlarımda səslənir. Bugünkü də onlardan bu gün də qidalanıram. Aşıq Şakir Hacıyev, Aşıq Məmməd Ağa Babayev, Qərb aşıqlarından Aşıq Əkbər, Aşıq İmran, Aşıq Barat, müasir aşıqlardan da Aşıq Ağamurad Sırafilov ustadımı salamlayıram buradan. Biz də salamlayırıq. Əsl sənəti təbliğ edənlərə mən qulaq asıram, sevirəm. Təşəkkür edirik, çox sağ ol. Və əslində vaxtımız çox az olsa da, əziz dinləyicilər, amma ümidvaram ki, siz bugünkü söhbətimizdən bəhrələndiniz. Nəinki söhbətimiz, həm də o gözəl aşıq ifalarını eşitmək imkanını qazandınız. Bu ifaların hamısını aşıq məharətin ifasında dinlədiniz. Növbəti bir ifa nə olsun? Növbəti ifa mahnılarımın içində ən sevdiyim mahnılar dan özümə də xoş təsir bağışlayıb bu mahnı son devrlərdə yazdırmışam. Aşıq Əhliman ustadımız. Buradan da salamlayıram Aşıq Əhliman Rəhimov. Çox sevimli ustaddır. Hamınız tanıyırsınız. Bizim ürəklərdə böyük yeri var. Onun repertuarından Yollar mahnısı. Sözü də ustadındır, musiqisi də. Qoy həmişə yolunuz açıq olsun. Getdiyiniz yollar üzünüzə açıq olsun. Yollar mahnısını istəyərdim səslənsin. Yollar mahnısı səslənir. Dinləyirik Aşıq Məharətin ifasında. Başında kəndlərə yol çəkilir, yolların kənarında yaşıllıqlar əkilir. Uca dağlar başında kəndlərə yol çəkilir, yolların kənarında yaşıllıqlar əkilir. Neçə hündür binalar, neçə məktəb tükənəyə. Çəkimlər şüşə kimi yolları var olsun yurdumuzun qeyrətli oğulları hər tərəfə çəkimlər şüşə kimi yolları. Əsl aşıq necə olmalıdır? Nələrə sahib olmalıdır? O suala bir şeirlə cavab verir. Buyur, buyur. Aşıq Ələsgər ustadımız Dədə Ələsgər bu ildə Aşıq Ələsgərin 200 illiyidir ölkəmizdə, yəni tədbirlər olmalıdır. Aşıq Ələsgər aşıqlıq sənətinin konstitusiyasını yazıb, aşıq necə olmalıdır? Deyir ki, aşıq olub diyar-diyar gəzənin, əzəl başdan pürşamalı gərəkdir. Oturub duranda ədəbin bilə, mərfət elmində dolu gərəkdir. Xalqa həqiqətdən mətləb qandıra, şeytanı öldürə, nəfsin yandıra, el içində pak otura, pak dura, dalısınca xoş sədalı gərəkdir. Ələsgər xums ilə zəkatın verə, əməyi mələklər yaza dəftərə, hər yan istəsə baxanda görə, təriqətdə bu sevdalı gərəkdir. Aşığın oturub durmağından, danışmağından, gülməyindən insanlar mariflənməlidir. İlk məqam budur, görün aşıq nə olmalıdır. Aşıq statusu böyük olur. Bəlli daşıların kökü ozanlardır, yanşaqlardır. Aşıq lap qədimdən nə qədər bir misiyanı icra edib. Elin bütün qanlı qadalı mövzularına aşıqlar aydınlıq gətiriblər. Aşıqlar küsləri barışdırıblar. Aşıqlar hətta o devirdə, o Qanşaman kompleksində aşıqlar dini məclislərin də birbaşa aparıcı qüvvələrə olublar. Elmdə belə bir söz var da, sinkretizm. Bir neçə sənət sahələrin birləşdirən aşıqlardır. Oxumağı, çalmağı, oynamağı, dastan söyləməyi, söylədiyi dastanlara rejissor kimi senari verməyi, yəni bir nümunə oynamağı, rəqqas və aşıqlar çox ağır bir yükdür. Çalışıb o sənəti, əzəmətini saxlamaq lazımdır. Çox gözəl, doğrudan da çox gözəl cavablandırdın. Bax, biz Novruz günlərində aşıq məharətlə görüşürük, milli bayramımız Novruz günlərində görüşürük və bayaq da söylədim ki, aşıq sənəti bizim folklorumuza sıx bağlıdır. Novruz bayramı da elə folklorumuzla bağlıdır bizim. Təbii ki, o yanan ocaqlar, qalanan tonqallar ətrafında kösayla keçəl, eyni zamanda gözəl aşıq musiqisinin sədaları. Ocağın üstündən atlanırsan, deyirsən ağırlığım, uğurluğum, o dayansın. Daha çox nəyə arzulayırsan? Həmişə mənim arzum o olub. Əlbəttə ki, sizin də arzunuzdur ki, millətimiz həmişə xoş olsun, firavan olsun, olsun. İnsanlar arasında sevgi olsun, küsülük olmasın. Həyatda da yaşayırıq, həyatda heç kimin xətrinə dəyməyə, ancaq güzaranımız xoş olsun. Əsas da aşıqların şüarıdır ki, toy olsun, bayram olsun, Novruz olsun, insanlar sevinsin, şadlansın, desinlər, gülsünlər. Əlbəttə.
Səninlə Həzin Söhbətlər proqramında görüşürük. Həzin Söhbətlərdə biz həzin-həzin aşıq məharət habili olu ilə söhbət edirik. Nədir Həzin Söhbət sənin üçün? Həzin Söhbət olur ki, könül duyğuların, könüldən keçən o xoş əməlləri, məsəl üçün Samir mənim dostumsa, özümə nə arzulayıramsa, xoş arzu diləkləri Samir bəyə də onu arzulayıram. Poeziyadır, şeiriyyatdır, xoş duyğularda, ürəyimizin səsi ancaq belə şeylərdir. Poeziya demişkən, yəni bax, daha çox kimlərdən oxuyursan? Yəni, ancaq ustad aşıqlardan, klassiklərdən, bugünkü günlə də gözəl şairlərimiz var, yəni etiraf etmək lazımdır. Çok söz qüdrəti, söz kəsəri olan şairlərə, aşıqlara hər zaman bizim müraciət eləmişik. Təşəkkür edirəm. Və belə bir fikir var, deyirlər ki, hər şey vaxta baxır, vaxtsa heç nəyə baxmır. Söhbətimiz gedə-gedə bizim vaxtımız da daralır, amma təbii ki, aşıq məharət habili olan söhbətə davam eləmək istəyi isə azalmır. Daha bir ifanı eşidək, aşıq məharətin ifasında daha bir... Hansı ifanı versiniz, xoşdur. Artıq seçim, artıq bizim ihtiyarımız yoxdur. Şəhli çəmən Yemlik yarpızla nə gözəl Əldə gümüş səhən gəlir Əldə gümüş səhən gəlir Nazlana nazlana gözəl Nazlana nazlana gözəl Nazlana nazlana gözəl Al yanazdan şəfəq süzün Qarşı şəhqəm bir gülüzün Söz deyənə dodaq büzün Söz deyənə dodaq büzün Hörükləri şanə gözəl Hörükləri şanə gözəl Hörükləri şanə gözəl Mən sənə təşəkkür etmək istəyirəm. O qızıl qədər qiymətli vaxtını sərf edib studiyamıza təşrif buyurduğuna görə. Samir mənə çox sağ olun. Siz var olun. Siz dəvət etmişsiniz, diqqət göstərmişsiniz, saygı göstərmişsiniz. Bir daha təkrar olmasın, sizi və kollektivinizi mən ürəkdən təşəkkürüm edirəm. Zəhmətimizi çəkdilər bu vaxt ərzində. Ana radiomuzdakı həmişə kimi böyük sevgi, diqqət, qayğı var da, yəni çox sevirik ana radiomuzu. Bütün əməkdaşlarını salamlayıram. Həmişə günləri xoş olsun, həmişə musiqi ilə, sazla, sözlə çağlasınlar. Son olaraq bu suala da cavab verməyini istərdim ki, aşıq sənətinə gələn gənc aşıqlara nə arzulayırsan? Bu sual mənə çox verilişlərdə ünvanlanıb və onu demək istərdim ki, mənim bu sənətə gələn gənclərə, yəni özüm də gəncəmi bu sənədi layiqincə təmsil etsinlər. Çox rica edirəm, mən onlara, yəni... İltica edirəm ki, yəni sənətə gəliblərsə, əsl sənəti ustadlar necə bizə miras qoyub gediblər, o ənənəni biz də gələcək nəslə çatdıraq, sənəti ürəkdən yələsinlər, havacatları, o sənətin yükün yaxşı çəksinlər, yaxşı qaldırsınlar, biz də rahat olaq, o ustadların ruhu da rahat olsun. Çox gözəl arzular söylədin, sənə bir daha təşəkkür edirik. Siz var olun, siz var olun. Siz var olun və dinləyicilərimizin nəzər diqqətinə çatdırmaq istəyirəm ki, bugün bizim həm söhbətimiz gənc aşıq, amma gənc olmasına baxmayaraq, istedadlı aşıq, məharət habili oğlu idi. Buyur, desə bir sözüm var. Bir məqamı da deyim ki, Samir bəy, yəni bizim aramızda bir səmimiyyət var da həqiqətən də. Biz neçə vaxt bir-birimizi tanıyırıq. Bəli. Bir şeirlə, bayatı ilə sizə gözəl bir xoş arzumu çatdırardım. Deyir, xəbər göndər çapara, gəlib fəryad qopara. Veriliş o zaman gözəl olur ki, onu Samir bəy aparar. Eşq olsun. Var ol Samir bəy. Təşəkkür edirəm, çox sağ olun. Fəsil köçən durna telinin Fəsil köçən durna telinin Nəğməsdə harayda vətəndir Nəğməsdə harayda vətəndir Dinləyicilərimizə buradan səslənirəm ki, Aşıq Məharət Habiloğlu qonağımız idi və həm söhbətiniz isə mən idim Samir Bağıroğlu. Rejissorumuz Anar Məmmədov, səs düzümçülərimiz Aynur Eldarqızı və İlxan Mirzəyev idi. Yenidən Həzin Söhbətlərdə görüşmək ümidilə salamat qalın, Allah amanında olun, əziz dostlar. Boyu, er boyu
sende